Hamıya salam, mən Mələk. Bugün sizlərə cehiz videomla qarşınızdayım. Bugün sizlərə mola gedərkən istədiyim sizi də özümlə gəzdirim və mənim ən əvəz olunmaz məkanım olan Qaracaya aparacağım sizləri bugün. Məhz ona görə də yollandım, mən Qaracaya rəfiqəmlə bərabər getdik. Burada servis dəstərə baxdıq, həm abedni, həmçinindəki gündəlik istifadə etmək üçün. Onu da qeyd edim ki, buranın məhsullarını mən çox bəyənirəm. Həm keyfiyyətli olur, həmçinindəki davamlı. Mənim burada aldıqlarımı yəqin ki, Instagram videolarımdan görmüşsünüz. Çünki çoxu əşyalarımın hamısı demək olar ki, Qaracadandır, həmçindəki elektronikada. Qaracada baya bir gəzdik, hətta onu deyərdim ki, günün 12 saati bəlkə biz burada idik. Çünki seçimlər o qədər çox idi ki, və istəmsizcəsində davamlı olaraq burada qalmaq və yaxşı-yaxşı seçimlər etmək istəyirdim. Deməli, burada mən çaşqalar olan hissəyə baxdım. Düzü bir o qədər də çox bəyənə bilmədim, çünki ağlımda olan dizayn və model tamamilə tam başqa bir şey idi və ona görə burada mən onu tapa bilmədim. Burada hərflərə baxır, rəfiqəm deyir ki, burada M və digər tərəfdə mənim baş hərfim A var. Mənə deyirəm ki, bu biri P-dir, amma ki, rus əlifbasında R olduğuna görə məncə Ruhinin də adının baş hərfi ola bilər. Əsas məsələ gəldi servis dəstərə. Mən servis dəstərdə ağ, 5 tonları və onu qeyd edim ki, minimalist olan hər şeyi bəyənirəm. Məhz ona görə də axtardım, şaşalı deyil. Baxın, belə bir minimalist qabların olmağıydı. Buradan bir neçə servislərdən tanış olduq. Amma ki, bir o qədər də bəzilərini bəyəndim, bəziləri isə bəyənmədim. Zövqümə xitab etmirdi. Burada rəfiqəmlə xahiş etmişdim ki, qabları tutsun, göstərsin. Mən də o burada çəkim. Və rəfiqəm burada qabları göstərir və bu servisin bulutları olduqca balacadır və say cəhətdən də az olduğuna görə məncə əlverişli deyil düşünüb. Ona görə bu servisi götürmədim. Amma ki, rəng və tonlama olaraq çox bəyənmişdim. Daha sonra isə bəyəndiyim belə bir servis dəsti var idi ki, hansı ki bu çox gözəl görsənirdi. Həm tonu, həmçinəki üzərindəki xırda işləmələrə tam da mənim bəyəndiyim tipajda idi. Sadəcə olaraq bu dəsti də almadım. Çünki o bir o qədər də bəyənməmişdim. Burada rəfiqəmlə xrustallara daha sonra baxdıq. Burada rəfiqəm bir-bir hamısını göstərir və mən balıq sevdalısı olduğum üçün deyir ki, bu balıq setində mütləq dərəcədə almalısan. Məni tanıyanlar bilir ki, mən dəniz məhsullarında çox bu tostellərdən kimi almışam. Məsələn, görə də belə bir setə də baxdıq. Bu deyil. Pardon. Bunu sizə Instagram səhifəmdə mən bölüşmüşdüm ətraflı formada. Polisdəki YouTube-da short sistemdən girib baxa bilərsiniz. Çox möhtəşəmdir. Nəyə görə? Gəlin izah edəcəm. Çünki bunun, baxaq, bu hissəsi çıxır. Aa, doğrudan. Başqa tostellərdə çıxmır. Bəzilərində çıxmır. Yəni, ucuzlarda çıxmır. Amma çoxunda çıxır. Ha, bu çıxdığına görə bunu rahatca yuya bilirsiniz. Siz də payqalı qoyun, yumağa da ehtiyac qalmaz. İkimiz də eyni şeyləri alırıq ki, bir-birimizin evinə gedəndə yatsı eləmək. Bu analıq. Öz evin kimi. Başqa nə almışdıq? Bir də qazan dəsti götürdüyü mənə. Amma ki, o hal-hazırda burada stokda yoxdur. Onu onlayn zəqiz elədim. Bir də bakal. Mən bu bakalların arasında qalmışam. Bununla. Çünki evdə bundan var, 6 almışıq keçən il. Prosta indi bilmirik ki, keçən aldığımız bu rüsunka idi, yoxsa bilsin. Yəni 6 almışıq. 6 almışıq, 12 eləmək istəyirik. Ay, verdiniz sağ ol, bu füjərdir. Bu füjər sayılır. Füjər sayılır bu. Nə bilim, o nə deməkdir? Bilməm, füjər sayılır. Bilməm, bu şuan... Bu nədir? Balam, sok bakalıdır da, yəni... Oy, belə qrafinlə... Seyircidən ikinci dəfədə şey deyirəm. Şok-şoka yerəm. O, bizi seçdiyimi göstərəm. Bilmirik ki, keçən aldığımız budur, yoxsa odur. 3-dən 100 man. Əli, Məyə xanımda bundan alma qərarına gəldi. Öyünə. Biraz uzaqdan tutdur. Əslində, sadəcə diametr nə qədər fərqi var, bir dən bax. 270 budur, ona yazılmamışdı Məyə xanımda. Çox azdır da, yəni. İndi mən bilmirəm də, mənim aldığım budur mu, odur mu? İkisinə birini göstərəcəm. Yoxsa balacamı... Çox mu yuxarıdadır? Biz yuxarıdan gəl, belə çəkək. Yox, əksinə bu rakustan görsənir hündürlükləri, bax. Bir də gəl, seçdiyim də. Ay, sağ ol, ev yer. Gəldik əsas məsələyə. Bir də bunu göstərəm. Seçdiyim dəs əslində budur, amma bunun mən qızılısını seçmişəm. Qızılısını seçmişəm. Belə bir, gördüyünüz kimi, boş qabı var.
daha sonra isə belə bir, bəzən maskura kimi də gedir də, kasa daha doğrusu. Belə bu boş qabıdır, belə bir tarilkası, bunu yuxarıdan çək, qəşən görsəniz. Belə bir qab var, bu da böyük qabları belə göstərək. Bu gümüşüdür, gümüşü istəmirəm, qızılı xoşladığım üçün. Hə, elə bil ki, bu biraz açıq versiyasıdır, burada rahat görsənir, ya orada görsəniz deyil, bu biraz qapalı. Qızılı. Deminə? Bir gümüşünü götürəm. Mən düşünürəm ki, sən abinin servisi və qızılı tonlarda bir şey götürəcəksən. Ona görə gündəliyini gümüşü götür. Mən elə fikirləşirəm. Axır ki, uzun saatlardan sonra kasadayım. Onu kədə dolayacaq vakaları tepkik. Mənə də olmadan birbirimizin evdə özümüzü qəfiyyat istəyəməyəcək. Mən pulu bacım. Pulu bacım. Bəli, göstər. Qırılacaq sən, Allah əmin mənim daşıram. Aytənin sakallıq mud 10. Heç ağır deyil ki, yox, yox, gətir. Heç ağır deyil. Çox sağ olun. Çox sağ olun, xanım. Gedirik. Daha sonra isə biz yollandıq Kiko'ya. Mənim uzun zamandır axtardığım tonik axırqı stoklanmışdı və görər görməz mütləq dərəcədə aldım. Bu çay ağacı tonikini mən çox bəyənirəm. Əgər yağlı və qarışıq dəriniz varsa, mütləq dərəcədə bu məhsula şans verin deyərdim. Tonikin stoku yeniləndiyinə görə çox sevinirdim və tonikimi aldım və biz artıq yollanırıq Zara'ya. Vloga Zara ilə davam edirik. Mütlədüklərimizin bir qismi. Neyse görsən bir. Burada mən varam. Niməyə xanım gözləyirik. Bir geyim qaldı, onu da geyinsin. Ətir düşkünü olaraq Zara'nın ətirlərini də yoxlamadan keçə bilməzdim. Burada bir çox ətirlərə biz baxdıq. Həqiqətən də qoxuların bəziləri çox gözəl, bəziləri isə heç bəyənmədik. Ətir sevdalısı olaraq mütləq dərəcdə həmin ətirlər də sınadıq. Və düşündüm ki, qalıcılığını burada öyrənmək ən yaxşı bir nüansdır. Çünki bizim hələ də molda işlərimiz var idi və bunu həll etmək üçün də mən fikirləşdim ki, ətiri vura və 1-2 saat keçdikdən sonra isə artıq biləcəkdir ki, bu ətirin qalıcılığı varmı və qoxusu nə formada yayılır və şerifi nə qədərdir. Burada Zara'nın Deep Garden ətirini mən çox bəyəndim, çünki çox zərif və belə təbiət qoxusunu verirdi və mən çox xoşuma gəlir. Nə çox şirin, nə də çox tünd məhsulları mən heç cür sevə bilmirəm və mənə yaraşmır. Düşünürəm ki, hər bir kəsin dəri tonunun özünə məxsus bir qoxusu olmalıdır. Mənim də qoxularım məhz sərin bir qoxulardır. Bu tip qoxuları mən özümə çox gözəl yaraşdırıram. Daha sonra isə burada aldığımız bütün geyimləri qoydu və artıq ödənişini burada edirəm. Geyimləri çox bəyəndim. Payız üçün gözəl bir kombinlər etmişəm. Onları sizlərlə bölüşəcəm. Açıq Instagram hesabımda daha çox aktivəm və orada alan zaman anında paylaşım edirəm və belə olduqda daha tez xəbəriniz olmuş olur. Ona görə də Instagram səhifəmi takibə almağı unutmayın ki, ilk YouTube izləyicilərimdən əvvəl demək siz görəsiniz. Artıq paketləri aldıq və biz yollanırıq yeməyə. Deməli, Karacanın aldıqlarımızı bura qoydum. Daha sonra belə bir bizim əvəz olunmaz keyfisimiz. Hər dəfə istəyən qalmadım, sonda keyfisiyyəm. Bu su da olmazsa olmaz. Bu da Karacanı aldıqlarımız. Bu arada qəşən indirimlər vardı, amma bəzi məhsullar belə pismasın dandikidir. Yəni, həqiqətən heç Karacaya yaraşmayan məhsullar var idi. Amma ki, Karaca neydi? Zara, Zara ya. Amma qəşən şeylər seçdik, həqiqətən də. Su olmazsa olmaz. Da bu. Ən sevdiyimiz sos. Cama pendirli sos yiyəndə keçiblə biz turşa şirinlə barbekü. Ən çox başımıza gələn budur. İki sosdur. Bu məlumatı sizlərlə bölüşmək istədim. Nə yaparsınız? Selam.
Yeməyimizi yeyib enerjimizi depoladıqdan sonra biz gəldik Adora. Adorda bəyəndiyim bir neçə məhsullar var idi. Hansı ki, həmin məhsulları aldım və yeni məhsulları da sınamağa qərar verdim. Ümumiyyətlə, buranın məhsullarını, həmçindəki markalarını mən çox bəyənirəm. Əsasən də burada aldığım üzü üçün paçı yeni bir məhsul idi və Siberkanın ən məşhur tanınmış paçilərindən məhz biridir. Peeling paçısıdır. İlk dəfə idi mən də eşidirdim bunu və mütləq dərəcədə alıb sınamalıydım. Həqiqətən də 10 onluq məhsuldur. Satıcının təriflədiyi qədər də varmış. Həm özümə, həm də ki, rəfiqəmə aldım bu paçidən və onun üçün də bir boks buradan hazırladım. Burada gördüyünüz paketlənən məhsul da məhz ona aldığım hədiyələrdir. Qarşıdan ad günü gəlirdi. Dedim, niyə də Adordan ona Siberkanın məhsullarından almayım? Çünki çox gözəl olur. İstər şampunu, duş geli, paçiləri, həmçindəki kremləri çox-çox yaxşı olur. Dərə tipini də yaxşı bildiyimlər rəfiqəmin. Ona görə də ona belə bir Adordan bir boks hazırladım. Həmçində özümü də unutmadım. Özüm üçün də bəzi məhsullar buradan aldım. Daha sonra isə Adorda sevdiyim markalardan Lancome seriyasına baxdım. Həmçindəki Diora. Burada mənim bəyəndiyim Tananin çox təəssüflər olsun ki, nömrəsi qalmamışdı. Ona görə də onu sifariş edəcəm. Burada isə aldıqlarımı hamısını bir araya yığmışdım. Həqiqətən gün çox yorucu keçmişdi, amma buna baxmayaraq yenidən alışverişimizə davam etdim. Bayaqki əvvəlki videoda gördüyünüz Zara'nın ətrini vurub keçmişdim və gələn kimi qalacağına baxmaq istədim ki, görüm gün ərzində ən azı 1-2 saatda mı qalırmı, yoxsa yox. Sınaqdan çox başarılı ilə keçdi. Zara bu ətrini mən çox bəyəndim. Sadəcə olaraq böyük ölçüsü qalmadığından belə bir ikili paketdə olanı vardı. 2 ətir 30 ml ölçüsündə. Dedim, eybi yox, bu ətirləri sınayım. Həqiqətən də ətirlərin qoxusunu çox bəyəndim. Yəni, çox gözəl qalıcı, həmçindəki sərin bir qoxuları var. Əgər siz də mənim kimi çox tünd və şirin ətir sevmirsinizsə, sərin qoxular bəyənirsinizsə, o zaman seçiminiz modellərdən yana ola bilər. Həm Deep Garden çox gözəl idi, Light Bloom da çox gözəldi. Mən bunların hər ikisini çox bəyəndim. İkisi bir arada olduqca mükəmməl görsənir. Daha sonra isə yenidən qayıtdım Karaca'ya, çünki servis takımını hələ də mən seçim edə bilməmişdim. Bilmədim gümüşü alım, yoxsa ki qızılı tonlamasını alım. Burada da yenə qərarsız qaldım, bayağı bir fikirləşdim ki, görəsən hansını alım deyə. Axırı uzun-uzun danışıqlardan və seçimlərdən sonra qərar verdim ki, məncə gold olanı almalıyam. Ümumiyyətlə, mən qızılı tonlamanı çox bəyənirəm. Artıq burada 2 bağlama sifariş etmişdim və bağlamalarımın hər biri gəldi və onların bir-bir açıb biz yoxlamalıydık ki, içərisində qırığı və yaxud da sınığı, çatdağı olmasın deyə. Bu da bizim baya bir vaxtımızı aldı, çünki məhsullar ambardan gəlir. Bu isə sonuç, aldıqlarımız bütün məhsulların hamısını bura yığdı və onu da deyim ki, hələ mən burada padruqam çəkir bunları. Karacadan yenidən özümə məhsullar alırdım orada. Var deyim də. Ən son çarə Bravo'dan araba götürməyik, bu ehtimal eləyərik. Deməli, hələ də baxır. Görməyəm hardadır, yox. Haqqına girdim. Karacan teksini mən çox bəyəndiyimdən mütləq dərəcədə burada göz yetirməli idim. Onu da qeyd edim ki, istər pakrival dəstəri istərsə də belə bir çay dəsmaları olduqca mükəmməl və keyfiyyətli olur. Ona görə deməz həmin parçalardan mütləq mən də almalı olduğumu düşündüyüm və bir neçə seçimlərə baxdım, həqiqətən də çox bəyəndim. Mən həm trend yoldan, həm də Karacan özündən məhsullar hər zaman alıram və onların keyfiyyətinə çox əminəm. Həm də ki, düşünürəm ki, burada daha keyfiyyətli olar və daha uzun ömürlü. Burada sizlər üçün də bir neçə nümunələr seçdim ki, əgər siz evinizi sadə və minimalist bir formada bəzəmək istəyirsinizsə, o zaman seçiminiz bu modellərdən yana ola bilər. Burada seçim həqiqətən çoxdur. Hər zövqi qısab edən modellər burada mövcuddur. Həmçindəki bu aksesuarların hər biri də satışdadır. Mən buradan özümə çay dəsmalı aldım. Həqiqətən çay dəsmalını kəşf görməniz lazımdır. Deyəsəm, həmin hissəni mən videoya çəkməmişəm. Çox təəssüf olsun. Bu arada bu yataq örtüsünə mən çox bəyəndim. Bu dəstə həmçindəki otaq qoxusu da daxildi. Çox kreativ bir bağlamaydı. Həm belə deyim, cehizlik də ala bilərsiniz. Həmçindəki hədiyəlik üçün də çox gözəl seçimlərdən məhz biridir. Axır ki, mən burada ödənişi də etdim. Həmin o dediyim çay dəsmalını da aldım. Amma çox təəssüf ki, onu sizlərlə çəkib bölüşməyi unutmuşam.
Bu qədər məhsulu biz necə aparacaq deyə düşünürdük. Son çarəni isə Bravo-dan arabanı götürməkdə tapdıq. Burada padroqam arabanın videosunu çəkir. Mən isə artıq qabaqda rifti basırdım ki, biz həm tez gedək, həmçinin də ki, artıq oturmağa ehtiyacımız vardı. Çünki bütün günü ayaq üstə və yalnız seçimlər etmişik. Burada artıq arabanı mən götürürəm və aparıram maşına. Və taksi sifariş etmişdik. Biz bu qədər arabanın içərisində məhsulu camat görəndə bizə çox qəribə baxırdı. Gün həqiqətən çox maraqlı və bir o qədər də yorucu keçdi. Amma bu yoruculuq şirin yoruculuq idi. Onu da qeyd edim ki, evə gələndə isə bütün bağlamalarımın hər birini buraya yığmışdım. Evdəkiləri də göstərdim. Aldığım dəstəri çox bəyəndim. Həmçinin Adordan hədiyyələrim və Zaradan aldığım geyimlər isə mükəmməl idi. Cehiz yığan və yaxud da ki, öz evini dekor etməyə çalışan qızlarıma çox gözəl bir məsləhətim var ki, çalışın hamıda olanı deyil, öz zövqinizə kitab edən məhsullar alın. Belə olduqda həm gözünüz yorulmur, həmçindəki könlünüz insanın açılır və mən də belə etdim. Yəni, kimisə zövqinə kitab edəcək məhsullar deyil də, sırf özümün bəyənəcəyi və özümün həmin süfrəmdə nə formada dekor etdiyi də özümü xoşbəxt edəcək məhsullar seçdim. Əminəm ki, videomu bəyənərsiniz. Çünki həmişə mənə Instagrama direkt üzərindən çoxlu mesajlar gəlirdi ki, Məlih xanım, YouTube-a niyə video gəlmir? Əslində videoları çəkirəm, amma uzun olduğundan onları editlənməyə hazırlanmaq həqiqətən baya bir vaxt alır. Buna baxmayaraq sizlər üçün mən istədim ki, bu videonu paylaşım. Amma qabaqda sizləri çox gözəl bir videolar gözləyir. Ona görə izləmədə qalın. Bu video sadəcə olaraq sizə bir motivasiya olsun. Gələn videolarda görüşənə dək.